وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Şüphesiz ki məscidlər Allahındır. Allahdan başqa heç kəsə dua etməyin. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Və salat və salam alə əşrəfil anbiya və mürsəlin. Seyyidin Muhammedin və alə alihi və sahbihi əcməyin. Amma bəd. Assalamu aleykum və rahmetullah və bərəkatuhu. Bugün inşallah təzə bir dərsə başlayırıq. O da Qur'an-ı Kerimə aiddir. Qur'an-ı Kerimin təfsirinə aiddir. Və Qur'an-ı Kerim ümumiyyətlə onun təfsiri ən şərəfli elmlərdən biridir. Və ən birinci məsələrimizdir. Allahın kəlamıdır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem baxmayaraq nə qədər möcüzələri olub, ən böyük və ən davamlı möcüzəsidir. Və Allah subhanahu taala bu kitabı vəd edib ki, qoruyur. Və həmçinin də bu müsəlmanların həyatına fikir versək, doğrudan da Qur'an-ı Kerim ta nazil olan gündən ta indiyəcən qorunur. İnsanların hifzində. Və bu da yeganə, dünyada yeganə kitabdır. Hansı ki, indiyəcə millərlə, yüz millərlə adam əzbərləyir və qorunur, yeganə kitabdır. Və xüsusiyyətləri çoxdur Qur'an-ı Kerimin. Hələ ən əsası da Allahın kəlamıdır. Allah subhanahu taala danışıb bunu. Onun sözləridir bunlar. Və Peyğəmbər sallallahu aleyhi ve sellem nazil olub, Cəbrail vasitəsilə 23 il ərzində və Qur'an-ı Kerim məqsəd, Qur'an-ı Kerimdə nazil olmağında məqsəd ki, onu biz oxuyaq, onun ayələri vardır, fikirləşək, onun əmirlərinə tabi olaq, nəhirlərindən çəkinək, o deyən kimi yaşayaq. Və Qur'an-ı Kerim xüsusiyyətlərdən, hətta hədislərdən fərqlənir. Hətta hədis oxumaqdan da fərqlənir. Çünki Qur'an-ı Kerim yeganə kitabdır ki, hər hərfində 10 dənə savab var. Hər hərfində 10 dənə savab var. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim? Əlif, lam, mim, əlif, on, mim, on, əlif, lam, əlif, on, lam, on, mim, on savab. Yəni 30 savab. Məsələn, Bismillahirrahmanirrahim 19 əlifdir, 190 dənə savab. Və belə, və bu da xüsusiyyətlərindəndir. Hansı ki, insan savab qazanmaq üçün də yəni, böyük əcr var, böyük fürsət var bu Allahın kəlamında. Təbii ki, bu danışdıqca çox olar. Lakin, əsas məqsəd yəni, dərsdə, O demək deyil, mənə öyrədirəm sizi, mən də sizinə oxuyuram, yəni hamız bir yerdə oxuyaq, istifadə eləyik. İstifadə eləyik surələrdən, ayələrdən və seçdiyim surələrdən də biri, yəni düzdür, Qur'an-ı Kerimdə hansı surəni, hansı surə barədə danışsaq ətrafında, təbii ki, hamısında fayda var, hər ayədə fayda var. Və lakin seçdiyim surə Yasin surəsidir. Təbii ki, bunun da səbəbləri var. Nə üçün məhz Yasin surəsinin? Birinci bilirsiniz ki, bu Yasin surəsi çox oxunan surədir bizim cəmaat arasında. Bəziləri bu Yasin barədə düşkün başa düşməyiblər. Ümumiyyətlə, bəziləri maraqlıdır. Bu Yasin surəsi nədir, nə yazılıb orada, nə demək istənilir orada. Və ola bilsin, çoxla maraqlı olsun bu surə. Və ona görə seçdim bunu. Elhamdülillah, surə baxmayaraq 83 ayədir, lakin faydalı doludur, elhamdülillah. Və o faydaları, əsasən məqsədim odur ki, o faydalardan istifadə edək. O faydalar qeyd olunsun, faydalanaq. Və surə, Yasin surəsi Məkkə surələrindən biridir. Yəni, Mədinə, Qur'an-ı Kerim surələri iki hissəyə bölünür, Məkkə, Mədinə. Və bunun təyini necədir? Düzdür, təyin etmək üçün bunu alimlər
təfsir alimləri cürbəcür rəylər deyiblər. Lakin ən belə elə tərcih olunan rəylərdən biri əsasən budur ki, nə hicrətdən qabaq nazil olubsa, o Məkkə surəsi gedir. Məkkə surəsi adlanır. Yəni, nə o vaxta qədər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Məkkədən Mədinəyə köçməmişdi, o fitrədə, o vaxta nazil olan surələr hamısı Məkkə surəsidir. Və nə hicrətdən sonra nazil oldu, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm Mədinəyə köçdüyündən sonra nazil olan surələr isə Mədinə surələrdir. Məkkə surələri çoxdur. Mədinə surələrlə müqayisədə. Və çünki Peyğəmbər sallallahu əleyhi və səlləm necə bilirsiniz, peyğəmbərliyin çox hissəsini Məkkədə keçirib, 13 il. Mədinədə isə 10 il keçirdi. Və Məkkə surəsində əsas yəni əlamətlərindən də həmçinin tanımaq üçün mövzularında da fərqlənir Mədinənə. Təbii ki, biz qıssa danışırıq, istəmirəm bu ayrıca bu bəhslərə girmək və s. Sadəcə qıssa keçirik üstündən ki, məsələn, Məkkə surələrində əsasən, yəni oxuyanda da insan bilə bilər ki, bu Məkkə surəsidir. Yəni, çünki orada əsasən Allahın, məsələn, hər şeyin Allah-u Teala'nın əlində olması, insanlar öləndən sonra dirilməkləri və Allaha, yalnız Allaha ibadət olunmaq, cənnət, cəhənnəm, haqq hesab günü, qiyamət gününün olması və s. Peyğəmbərlərin sadiq olması, peyğəmbərlərin tabi olmağı vacibliyi və s. Yəni, əsas mövzu yəni, bunu əhatə edirdi Məkkə surələri. Amma Mədinə surələri fərqlənir biraz. Mədinə surələri artıq ibadətə aid idi. Məsələn, zəkat, həc, oruc və s. Cihad, döyüş və s. və s. Və Mədinə surələri isə əsas yəni, bu mövzunu əhatə edirdi. Və deməli, Məkkə, Yasin surəsi Məkkə surəsidir. Deməli, aydındır ki, söhbət nədən gedəcək əsasən, nələrə toxunulacaq. Və surə özü, deməli, 83 ayədir. Və bəzilər birdən görə bilərsən, bəzi təfsirçilər qeyd edirlər ki, 82 ayədir. O da səbəb Yasin ayrıca ayədir, yoxsa Yasin vəl-Quran-il-Həkim, o hələ bir dənə ayədir. Onda ixtilaf var biraz, ona görə ola bilər, görəsən ki, 82 ayə. Yəni, bu ona görədir. Amma belə 83-də əgər Yasin, o iki hərfi, Yasin ayırsa ayə kimi, bəli, 83 ayədir. Və bir dənə alimlər, bəzilər, təfsirçilər qeyd edirlər ki, yəni 45-ci ayədən başqa. 45-ci ayə Mədinə ayəsidir. Amma Allah bilir, Allah bilir, belə bir rəy var təfsirçilərdə. İnşallah gələndə o 45-ə, inşallah qismət olsa danışar o barədə. Yəni, istəyirəm özünüz də, yəni, görürsünüz ki, istəyirəm bir qısa keçin bəzi şeylərin üstündən. Ola bilər surənin təfsirində toxunacaq məsələləri geniş. Və həmçinin, yəni bu surə barədə danışanda qardaşlar, həmçinin maraqlıdır, mühümdür, yəni bilmək. Ümumiyyətlə, bu surə barədə fəzilətlər gəlib, yoxsa yox. Bəzi hədislər gəlib bu barədə. Bir neçə hədis gəlib. Məsələn, İqra alə mutakum yəsin və ya məsələn, tutaq ki, kim, yəni ölülərcə Yasin oxuyun. Və ya məsələn, başqa hədisdə gəlib ki, məsələn, kim Yasin oxusa o günü Allah-u Teala yəni onu bağışlayar. Və ya məsələn, kim Yasin oxusa məsələn, onun üçün 20 dəfə Quran yazılar, elə bir oxuyu və s. və s. Sonra başqa hədislər var, uzun hədislər, Yasin barədə. Və lakin, bu hədislər var. Və lakin, qeyd eləmək istəyirik ki, qardaşlar, o hədislər ki, gəlib Yasinin fəziləti barədə, heç biri səhih deyil. Heç biri səhih deyil. Yəni, zəif damsın. Uyuruma deyil və s. Xüsusən də məşhur olan İqra alə mutakum yəsin. Yəni, ölülərizə Yasin oxuyur. Yəni, bunun, bu hədisin zəifliyi, yəni, alimlər nə qədər alimi qeyd edib. Baxmayaraq, hədisi rivayət edən İmam Əhməd Müsnəddə üç yerdə rivayət edir. Dar-ı Qutni, İbn-i Hibban, Hakim,
Bəhəvi və s. Hətta Tirmizi, Abu Davud, İbn-i Macə rivayət ediblər bu hədisi. Və lakin zəif hədis. Bu hədisin də zəifliyin çox alim qeyd edib. Məsələn, Darqutni qeyd edib, sonra məsələn, hətta İmam Nəvəvi qeyd edib hədisin zəifliyin və başqaları. Şeyx Albani də zəif görüb, İbn Baz da, Rahimullah, Rahimullah və s. Alimlər, yəni hədis zəifdir. Hədis zəifdir. Və lakin bəzi alimlər, yəni, yəni xülasa budur ki, Yasin barədə səhih hədis yoxdur. Hətta kimdirsə də tərcih olunub ki, səhih budur ki, zəif damsın. Amma o ki, qaldı, ümumiyyətlə Yasin və ya Quran-ı Kerim ölüyə oxumaq barədə, o barədə də səhih bir şey yoxdur. Çünki belə baxsaq, ümumən Quran-ı Kerimə yaxınlaşsaq, ayələrini fikir versək, ayələr hamısı dirilər üçündür. Məsələn, özünüz də fikirləşin. Məsələn, Allah subhanahu teala, məsələn, deyir, namaz qıl, oruç tut, zəkat ver. Sən gəlib ölüyə deyirsən, məsələn, oruç tut, zəkat ver. Ölüyə vacibdir, yox. Ölü zəkat vermir. Çünki ölü çürüyür. Və lakin, bəzi alimlər deyiblər, deyiblər, savabın bağışlamaq olar. Lakin səhih budur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem oxumayın. Nə Yasin, nə də qeyri surə Quran-ı Kerimdən ölü üçün. Ölü üçün sabit olan nədir? Dua. Dua. Lakin bəzi alimlər deyiblər, hətta Şeyhülislam, rahimahullah, öz ixtiyarat, yəni öz seçdiyi bəzi məsələlərdə, məsələn, kitabında, məsələn, 91-ci səhifədə. Orada qeyd edir ki, amma insan öləndən sonra Quran-ı Kerim oxumaq bidətdir. Şeyh deyir, rahimahullah. Və lakin ölməmişdən qabaq müstəhəbdir oxumaq. Yəni, insan ölən vaxtı, can verən vaxtı. Quran-ı Kerim bəzi amillər caiz görüb. Və lakin bəzi amillər hətta o vaxtı da görməyib. Nə üçün? Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, ölülərinizə, yəni ölməmişdən qabaq, Lə iləhə illəllah təlqin edin. Ona görə yaxşıdır ki, insan öləndə, ölən daha doğrusu vaxtı, yələn ölür, can verir, onun qulağına eşidirsə, qulağına demək ki, dinə Lə iləhə illəllah, tövbə elə, əstəğfurullah elə, subhanallah, zikir elə Allahı. Çünki o məqam tövbə məqamıdır. Amma Quran-ı Kerim və s. O barədə düzdür, gəlməyir. Lakin bəzi amilər deyib ki, yada salmaq üçün eyb etməz. Bəzi amilər, onlardan biri Şeyhülislam, rahmetullah aleyhi, rahmetin vasiyyə. Lakin buna baxmayaraq, bəzi amilər onu da sünnədən görməyiblər. Məsələn, onlardan biri İmam Malik, rahimahullah. İmam Malik, məsələn, rahimahullah, deyir ki, hətta insan can verən vaxtı, ruhu çıxan vaxtı Quran-ı Kerim oxumaq düzgün deyil. Və istinad edir, İmam Malik fikir versəz, İmam Malik deyir ki, cəmaatın əməli əməlində görsənməyib bu. Yəni, cəmaatın əməli, yəni Mədinə əhli. Çünki İmam Malik, rahimahullah, fikrin yazanda baxırdı Mədinə əhli nə edir, necə edir, o cür yazırdı. Mədinə əhli tərcih edirdi, üstünlüyü verirdi. Çünki vəhyin mənbəyi olub, mərkəz olub. Ona görə bəzi məsələlər hərdən İxtilaf görəndə və tərcih eləmək üçün baxırdı Mədinə əhlinin əməlinə və deyir ki, baxır Mədinə əhlinin əməlinə, yəni deyir ki, oxumurdular onlar. İnsan can verən vaxtı oxumurdular, ona görə tərcih eləyir ki, oxumur. Lakin yaxşıdır, yaxşıdır, deməli, təlqin eləmək, təlqin yəni təkrarlamaq. Yəni insan can verən vaxtı yaxşıdır, Lə iləhə illəllah, Muhammed Rasulullah kəlmə-i şəhadət edilsin, tövbə eləsin. Əstəğfurullah desin çoxlu. Və insan ölən insana bunu deməyi daha düzgün olur. Daha düzgün olur. Və bu qıssa bu Yasin surəsi barədə ətrafında olan bəzi məsələlərə toxundu. İnşallah gələn dərsdə artıq keçərik surə barədə danışarıq. Artıq birinci, ikinci, baxarıq, ola bilər bir dəstəyə bir-iki ayə oxuyacaq, ola bilər bir dəstə bir dənə ayə. Əsas məqsəd odur ki, yəni, faydalı olsun dərsimiz, yəni imkan dairəsində
o alimlər ki, o faydalar qeyd ediblər, o surə barədə, ayələr barədə, əhkamlar və s. onları çıxardıb, yəni, qardaşları sizə də deyək, özümüz də öyrənək. O bu qədər Allah subhanahu wa ta'ala düzün bilir. Və səlamu aleykum və rahmetullahi və bərəkatuhu.